29. sual değil mi? Ben. Natrium nitrat, kalium sulfat ve kalium klorit karşılaması da mehum elektrolizi zamanı hangi maddeler ilk anda ayrılar? Biz biliriz ki aktif metaller katoda gitmir, əvəzində su gedir, nə ayrılır, əvəzində hidrogen. Natrium. Yox, aktif metaller katoda gitmir, əvəzində su gedir, hidrogen ayrılır. Oksijenli turşuların əvəzində nə ayrılır? Turşu qalığının əvəzində. Katotta Anladım. oksijen. Oksijen ayrılır. Eğer oksijensiz turşu olsa, yani klorun O şu kavga. ile klor basit madde şeklinde ayrılır. Şimdi bunun hansı ilk önce gider? Biz yadındaysa demiştik ki böyle bir sıra var. Anyonların anotda oksidleşme ardıcılığı. Birinci ne gelirdi? Kükürt. Kürt, Sonra klor, yok, yod. Sonra brom, brom. Sonra flor. Sonra klor. buhar. Ve bundan sonra oksijenli turşu qalıqlarını qeyd edirdik. Yani birinci flor gider. Daha sonra oksijenli turşu qalığı gider. Gider deyəndə aslında onun əvəzində su belə deyək, su anotda oksidləşir və əvəzində oksigen alır. Ona görə deyə bilər ki, birinci klor ayrılacaq. Katodda isə başqası olmadığına görə hidrogen ayrılacaq. Əgər metalları katodda sıralamaq istəyiriksə ayrılma ardıcılığına görə bilməliyik ki, elektrolizi birinci passivi götürürük. Burada isə onsuz da hamısı aktiv metallardır və hamısından da hidrogen ayrılacaq. Ona görə hidrogen ve klor hansı cevaptadır? Y variantında olacak. Sonra. 67. Hidrolizin birinci mərhələsində alınan da suda məhlul elektrolizi zamanı məhlulda alınan maddə. Biz belə təyin edə bilərik ki, turşdursa mühit nə ola bilər? Təxmin edək. Mühit nə olacaq? Əgər alınan mərhələdə, aralıq mərhələdə alınan duz turşdursa demək əsasi mühitdir. Əsasi duzdursa demək turş mühitdir. Bu şəkildə tapa biləcəyik. İndi duzlara baxaq. Görək əsasi mühit olan hansılardır? X hansı ola bilər? A variantı getdi. Əsasi mühit deyil. C variantı da getdi. O da neytral olacaq. Neytron. Qaldı B, D, Y arasında cevabımız. İndi öbürsünə baxırıq. Öbürsünə turş mühit olmalıdır. Yenə burada çıxdaş eləyək. Turş mühit olmayanları götürək. Məsələn, Y variantı deyil. Çünki burada yenə neytraldır. Qaldıq B ilə D arasında. İndi gələk Dedi. öbürsünə. Deyir ki, suda məhlul elektrolit zamanı alınan maddə. Əsas alınırsa bu aktiv metalın oksigensiz turşu ilə əmələ gətirdiyi duzdur. Ona görə olacaq D variantı. O birisi de göre yoxlayıq doğrudur mu? Demek pasif metalın oksigen turşu ile əmələ getirdiği duzdursa elektroliz zamanı ne alınacak? Reaksiyonu yazaq. Mis Tamam, H2SO4 salam deniz plus oksigen. Yani burada turşu alındı. Natrium 2 ise de ne ayrılır? Suda məhlul elektroliz zamanı sözü gelir. Natrium OH, H2, bir de S. H2, natrium OH, bir de S, plus S. Yani ona göre cevabımız D variantıdır. Sonra 68, bundan da 70. 70. Maraq sualdır bu da. Deyir ki, Y2 müsbət iyonunun elektron sayı, argonun elektron sayından 9 vahid çoxdur. Argonda nə qədərdir ki elektron? Burada yaz. 18. 18'den 9 vahid çox. Neçə elədi? 27. 27. Y2 müsbət 27 elektron saxlayırsa protonu neçə imiş? 29. 29. Anı tapdın. Bu 29'dur. Zaten biz bilirik ki 29. element misdir. Onda bu 30. elementdir. 30. elementin sink olduğunu bilirik. Bu isə 29'dan 3 vahid kiçik olan 26 dəmirdir. Vəssalam. Daha sonra biz onu oksidləşdiricilik qabiliyyətinə uyğun düzməliyik.
Bilməli ki, pasiv metallar daha oksidləşdirici olurlar. Aktiv metallar daha reduks edici olurlar. İndi bunu mən kiçikdir işarəsini düzəcəm. Yəni pasiv ən böyük olacaq. O zaman mis, burada dəmir, sonra da sink. Demək mis hansı idi? Y idi. Sonra Sonra Z. dəmir nə Yok, idi? Z idi. Bu da X idi. X kiçikdir. Z o da kiçikdir Y'den iyon olarak. Hamısı da iki müsbət. Hansı variantdır? C variantıdır. Sonra Diğer bölmeden de benim. D 14. 14. Sen çok gittim. Bu? Aha, ben. Bu sadece sualdır axı. Hansı gaz ve hansı hacimde ayrılar? Məhlun elektrolü zamanı. Belki ayrıntı yazmışsan sen. Kalium xlorid məhlulunun elektrolüdünde yazalım. Kalium xlor. İşte gerek. Deməli, aha, verir hidrogen, xlor, bir de kalium olar. Kalem yazmadı bir diye de. Verir hidrogen. Silinir ya. Bir diye de. Hidrogen demek Yok. kalimohar bir de xlor. Deyəsən hamıda iki var idi. Hidrogenle xlordan başka. Elimdeydi. Ha, indi daha sonra ne? 5-16 hidrogen ayrılıb. Hidrogen üstüne 5-16 yazdın. Neyi soruşur? Anotta gaz. Anottaki gaz xlordur da. Ona da X. 22 onda 4 olanda da neyini soruşur? Həcmini. Bu da 22 onda 4. Bu da 5 onda 6 olacak. 5 onda 6 xlor. Niye Cevabı yazmamıştın 5 bunu? onda 6 haşkolar verir. Y variantı. 4'a. Belki səhv yoxlamışsan. Hala bir de bakarsan. Mən hiç bakmamışam. Ola bilər səhv yazıblar. Bir de yoxlayarsan iyi değil. Məncə deyidir. Məncə yox yani real olarak deyidir. Sonra Soru 17. 17. Ha, bu da maraqlı sualdı. Demek burada əvvəlcə 360'ın elə nitrat bölməsinə uyğundur bu deniz. 360'ın 45%'ini tapırıq. Elədi. Ben bunun 45%'ini hesablayın görək. Neyse eləyir de 162 yazdım. 162. Aha. 162 senin duzun var hal-hazırda məhlulda. Kalium nitrat duzun var. Çıx görək nə qədər su qalır orada. 360'dan 162'sini çıx. Değil, 298. 100 298. yok, 198. Çok. 200 olmasa. 198 gram su. Bu sudur. Bu ise duzdur. Kalium OH'ın, kalium nitratın müəyyən temperaturda verilmiş qrafikinə əsasən, daha doğrusu KH-ın qiymətinə əsasən 1500'dür. Bu deməkdir ki, 1500 gram KH 1500'dürsə, o zaman 1500 gram duz 1000 suda həll olar. Sizin duzunuz nə qədərdir? 162. Görə 162 nə qədər suda həll olar? Hesabla. 1500'e 1000 isə 162 x. Aha, bu Hesabla. değil. Saniye. Böyle 1500. 108. Aha, 108. Ama bizim suyumuz ne kadardır hal-hazırda? 198. Su 108 Aha. olmalıdır. Demek ne kadarı uçmalıdır veya hut parçalanmalıdır. Bilirsen ki elektrolizde eğer aktif metalın oksigenli duzudursa o zaman su parçalanır. Yani ben 90'da. 198'den 108'ini çıkaram. Görüm ne kadar suyum parçalanmaya maruz kalmalıdır. 90 gram. 90 gram su neçə mol demektir? 5 mol. 90-18'e böl 5 mol eləyəcək. Ve elektrol istənliyində bilirsən ki suyu parçalayırıq. Su parçalananda da elə molundan hesablayayım rahat olsun. 2 mol olanda 2 mol hidrogen alınır. Demek 5 mol olanda da 5 mol hidrogen alınacak. 5 mol hidrogen de bu cevaptadır. 112 litre demektir. Bunu da bilirik. Oldu T nöqtəsi. T nöqtəsi hansı cevaptadır? D variantında. Cevap oldu D. Ah. Bildin?
Yani. Maraqlı sualdır. Sanırım. Bir 23. Aha. Bu da elə həmin tipli sualdır demək olar ki. Yenə məhlul kütləsi verilib deyir. 200-ün 15%-ini tapaq. 215 faizi neçə elədi? Yəni ki 30 qram. 30. 30 qram duz nə qədər suda həll olmalıdır? Burada deyir ki, duzun sudan məhlulun elektrolizi zaman minimum neçə litr oksigen qazı alındıqda doymuş məhlul olar. Yenə KH-la işləyəcək. KH bizə veribdir 375. Nə deməkdir? Mənaca açaq. Nə deməkdir? 375 qram suyu duzun nə Min qədər suda granda həll olar? su. 1000 qram suda həll olur. Sende duz ne kadardır? 30. 30'um ne kadar suda həll olur? X hesablaya. O da eləyir. 80. 80 gram su olmalıdır. Düzgün hesaplamışsın inşallah. Demek burada 200'ün 30'u suydu. Düzdü mü? Elə duzuydu. Ne kadar sudu? 170'i. 170'i. Sen de deyirsən ki 80 gramı olmalıdır. Aslında 80 olmalıdır. Ne kadar buharlanacak o zaman veyahut da parçalanacak? 170'den 90. 80'i yine çıkacağım. Yine 90 eleyecek. Eyni kaydada bayağı kimi tənleyip yazacağım. Suyu parçalayacağım. Yani mola keçmesen de olar. Sifahi olsun diye ben o şekilde yazırım. Demek 90'ı yazdım suyun üzerinde. Bu defa oksijeni hesaplayacağım. Oksijeni x koydum. Bu da olur. 36, 36 olur. Bu da 22, 14, 41, 10. Mesela oradan x hesaplayacağım. Aydındır. Ben. Eyni kaydadadır. Qeydi de götür. Onsuz da sen screen eləyirsən. Başa düşməsən soruş. Her iki sual qəbula düşəcək tipdəndir. Belə suallar sağlar əlbəttə. Ha, indi keçirik yeni mövzuya. Yeni mövzunu bərabər izah edəcəyik.